Deyirəm, beylə oturasan səhərdən axşamacan burada. Dən səfəsən toğ cücüyə. Ləzzətdir valla. Amma bir iş var ki, daha toğlarda da datdam qalmam. Sənin canın üçün, ay yox, sənin canı van dişmərəm, sənin canın artıqdır mənim üçün dünyalar qədər. Bizim rayonda toğlar vardı ki, rəngi alabəzək, göy qurşağı kimi. Amma indi, hey qardaş, indi hərdən ki yolum düşür o doğma yerlərə, baxıb nə görsəm yaxşıdır. Toğucanın rəngi ağır, inkubatırız ki. Deyirəm, ki, hani o çil-çil anaclar, qırqol quyruqlu xoruzlar, hani? Düz deyirsən, geçmişdə deyirlər ki, nəhəng nəhəng dalğalar, iri-iri qayalarla döş-döşə gələmiş. Nə oldu olar indi, hə? Əşi, yaxşısı budur, bir pür rəngi çay buraya. Ay kişi, harada görünüb toğ cücüyə, vermişil çorbası yedirsinlər. Yaxşı yadıma düşdü.